Ukraynada Azərbaycanlı gənclərin təhdid videosu yayılıb. YouTube kanalında Azərbaycanlı gənclərin Kiyevdə blogerləri hədələməsi ilə bağlı video paylaşılıb. Belə ki, Kiyevdə qanunsuz parklanma ilə mübarizə aparan blogerlər Azərbaycanlı tələbələrin qadağan olunmuş yerdə avtomobillərini saxlamasına etiraz ediblər. Nəticədə blogerlər ölümlə təhdid olunublar. 3 Azərbaycanlı tələbə blogerin üstünə hücum çəkərək onu söyüşlə təhqir ediblər. Tələbələrdən biri Azərbaycanın Ukraynadakı səfirinin onun dayısı olduğunu bildirərək blogeri başına tapanca dirəyə ilə hədələyib. Digər tələbə isə söyüş söyərək blogerin gecə başına oyun açacaqlarını deyib. YouTube kanalında yerləşdirilən video qısa müddət ərzində trendə çevrilib. Hadisə ilə bağlı Azərbaycanın Ukraynadakı səfirliyi açıqlama yayıb. Səfirlikdən verilən açıqlamada deyilir. Son günlər Ukraynada yaşayan bəzi soydaşlarımızın ölkə qanunvericiliyinin tələblərini pozaraq qeyri-adekvat addım atmaları ictimaiyyət arasında narazılığa səbəb olub. Xüsusilə həmin insanların insident baş verən video görüntüdə yalandan Azərbaycanın Ukraynadakı səfirinin yaxın qohumu olduğu barədə açıqlaması təəssüf hissi yaradır. Bildiririk ki, qeyd edilən şəxslərin hətta hər hansı qohumu səfirlikdə çalışmır. Səfirlik Ukraynada yaşayan soydaşlarımıza ölkə qanunvericiliyinə hörmətlə yanaşmağı, ictimai yerlərdə Azərbaycanın imicini qorumağa, ölkəmizin zəngin mədəniyyətini, tarixini təbliğ etməyə çağırır. Bəyan edirik ki, məskunlaşdıqları ölkələrdə milli kimliklərini, adət-ənənələrini, mənəvi əxlaqi dəyərlərini qoruma və tanıtma vətənlə bağlılıqlarını itirməmə soydaşlarımızın üzərinə düşən vəzifələrdən birincisidir. Soydaşlarımız məskunlaşdıqları hər bir ölkənin mənəvi dəyərlərinin müxtəlifliyini özlərinin siyasi, iqtisadi və sosial mədəni fəaliyyətlərində əsas amil kimi dəyərləndirməlidir. Azərbaycanın adını ləyaqətlə təmsil etmək vətəndaşlıq borcu olmaqla yanaşı, həm də vətən qarşısında mənəvi öhdəlikdir. Səfirlik olaraq biz bütün azərbaycanlılarla qarşılıqlı işləməyə hazırıq, qarşılaşdıqları haqsızlıqlar olduğu halda tolerant olmasını xahiş edirik. Здравствуйте, мы хотели бы извиниться перед украинским народом за то, что оскорбляли украинский народ и говорили некультурные вещи в их сторону. Мы не хотели, чтобы так получилось, и концовка такая была. Если бы мы не любили Украину, мы бы не жили на Украине. Я тоже хочу попросить извинения за слабое слово, дорогой украинский народ. Хотел обратиться именно к украинскому народу, которые, скорее всего, неправильно поняли нас. Мы ни в коем случае не хотели оскорблять нацию, народ, из-за того, что вы не поняли правильно нас. И я бы хотел приносить свои искренние извинения.